Ukrayna prezidenti Volodimir Zelenski müharibənin Ukraynalılar üçün hansı şərtlərlə yekunlaşmasının məqbul olduğunu açıqlayıb. Praqada Çexiyanın baş naziri Peter Fiala ilə görüşündən sonra keçirilən mətbuat konfransında Zelenski bildirib ki, qələbə yalnız müəyyən insanlara deyil, hamıya uyğun olmalıdır. Qələbə və müharibənin sonu nə deməkdir? Bu itkilərdən asılıdır. Evlərini də, yaxınlarını da itirənlər var deyə Zelenski qeyd edib. Çexiyanın baş naziri isə bildirib ki, müharibənin nə vaxt bitəcəyini heç kim bilmir. Lakin aydın məsələdir ki, o Ukraynalıların müstəqilliyinə və ərazilərinə zəmanət alması ilə başa çatmalıdır. Bu təkcə Ukrayna üçün deyil, həm də bütün Avropanın təhlükəsiz gələcəyi üçün vacibdir deyə fəala vurğulayıb.